Elxanın özü də bilir ki, məsələ nə yerdədir. Lakin onun bir sifəti var, bir üzü. O barəsində danışacağım indi. O həmişə belə eləyib, yəni. Bu bunun ona yapışan sifətdir, yəni. Ona aid olan bir sifətdir, ayrılmazdı ondan. Bu insanda ümumiyyətlə bu cür şeylər var, yəni. Məsələn, ümumiyyətlə adamda. İndi ola bilər kimsə tanımır, mənə tanıtdır, mənə ehtiyac yoxdur, yəni. Mən bilirəm kim kimdir, kim nəçidir, kim hansı yolun sahibidir, kimin əqidəsi nədir, kim mənhəci nədir. Məsələn, bu insanda ömrü boyu belə olub, yəni ömrü boyu, elə 20 il, 25 il, nə bilim, elə həmişə belə görmüşük ki, bu adam özünü, belə deyək də, məzlum kimi göstərir. Sanki yazıqdır, buna zülm edirlər, bunun haqqına girirlər, haqqını yeyirlər. Böyle çıxır, ağlaya-ağlaya danışmaq istəyir. Nə bilim, yazıq, ayə deyir, hədis deyir, sanki buna zülm ediblər, bu heç nə səhvi yoxdur, xəta yoxdur, mən neyləmişəm, mən Quran. Bu cür nə çıxışlar eləmək, kim bilməsə də biz yaxşı bilirik ki, bu adamın köhnə sifətidir, yəni. Köhnə üzüdür, yəni bu publika işləməkdir. Bu, mənim barəmdə belə deməsi ki, insanlar azdırıram, tövsiyə edirəm. Bu, publika işləməkdən başqa bir şey deyil, vallahi. Mən dərsdə də qeyd eləmişəm. İndi də qeyd edirəm ki, publikaya danışmaq üçün tələsmək lazım deyil. Özünü məzlum, yazıq, ağlaya-ağlaya göstərmək kimi danışmaq lazım deyil, yəni. Yazıq. Hər dəfə belə olub. Həmişə belə məqamlardan istifadə edib özünü yazıq, məzlum kimi göstərib. Güya bunda heç nə yoxdur, xətadır. Xəta yoxdur. Nə deyiblər bunun haqqında? Hamısı səhvdir, bu idealdır, bu tərtəm cəmaət buna zülm edir. Nə deyiblər? Düzü deyiblər. Ola bilər insanlar zahirən normal insandır. Lakin biz deyirik ki, bu insanlar ruhi xəstədirlər əslən, yəni. Doğrudan deyirəm axı, yəni. Doğrudan deyirəm qardaşım.